F-16'lardan Ukrayna hüdudlarından kənarda yerləşən aerodromlardan döyüş tapşırıqlarında istifadə etsələr, o aerodromlar Rusiya ordusu üçün qanuni hədəfə çevriləcək. Bunu Rusiya Dövlət Dumasının Müdafiə Komitəsinin rəhbəri Andrey Kartapolov deyib. Əgər onlar hansısa üçüncü ölkənin aerodromlarından havaya qalxsa, Ukraynanın hava məkanına daxil olsa, raketlər buraxıb geri qayıtsa, bu artıq qanuni hədəfdir və Rusiya ordusu onları istənilən yerdə vura bilər, o bildirib.